Çox təəssüf ki, yenə də minaya düşənlərimiz var. Hadisə Füzuli rayon sakinləri Nuru Nuriyev və Elnur Həşimov nəzarət postlarından kənar qanunsuz yollarla rayonun işğaldan azad edilən Aşağı Əbdürrəhmanlı kəndi istiqamətində piyada hərəkət edərkən baş verib. Nuru Nuriyev həlak olub, onun meydi ərazidən çıxarılıb. Sol ayağını itirən Elnur Həşimov ərazidən təhlükəsiz formada çıxarılaraq xəstəxanaya təhvil verilib. Faktla bağlı cinayət işi açılıb və onu da qeyd edək ki, Nuru Nuriyev fevralda işğaldan azad olmuş ərazi keçməyə cəhd göstərərkən polis əməkdaşları tərəfindən saxlanılıb və o inzibati qaydada 30 sutka həbs olunmuşdu.